Panak, göyərtilərin şahı. Qədim Misir ehramlarında tapılan əl yazmalarda eramızdan əvvəl 4-cü əsrdə ispanağın istifadəsi və mədəni sortalarının yetişdirilməsi barədə məlumatlar var. Ancaq bitkinin mədəni sortalarına oxşayan yabanı növünə yalnız Qafqazda və Mərkəzi Asiyada rast gəldiyinə görə onun vətəninin həmin ölkələr olduğu güman edilir. Məşhur şərq təbibi İbn Sina ispanağın müalicə xüsusiyyətləri haqqında bəhs edərkən onu bitkilərin şahı və mədənin süpürgəsi adlandırmışdı. İspanaq çiğ şəkildə istifadə zamanı daha faydalı təsir göstərsə də, pişiriləndə müalicə xüsusiyyətlərini itirmir. Bir çox dünya ölkələrinin kulinariyasında ispanağın özünə məxsus yeri var. Ondan xörək, salat, şoraba, qəlyanaltı, pürə, sos və konservlərin hazırlanmasında istifadə edirlər. Tərkibində olan yüksək miqdarda bioloji aktiv maddələr uşaqların qidasında da ondan istifadə etməyə əsas verir. İspanaq qan azlığı, hipertoniya, şəkərli diabet, vərəm, hipoasid, gastrit, entrokolit, qəbizlik və paradondoz kimi xəstəliklərin müalicə və profilaktikasında tətbiq olunur. İspanağın tərkibində olan fol turşusu hamiləlik zamanı döldə sinir sisteminin normal formalaşmasını təmin edir. Yaşlılarda isə Alzheimer xəstəliyinin qarşısını alır. Tərkibində olan dəmir duzları və B qrupu vitaminləri sayəsində qan yaranmanı sürətləndirir. Dəmir çatışmazlığı ilə müşayiət edilən qan azlıqlarında olduqca faydalı təsir göstərir. Həmçinin dəri altında pil toplanmasının və sellulitin qarşısını alır. İspanaq yarpaqlarında çox miqdarda olan sekretin zülalı, mədə və bağırsaqların mədə altı vəzin şirey frazını artıraraq həzmi yaxşılaşdırır. Bronxların sekresiyasını stimulasiya edərək bəlğəmin yumuşalmasını və xaric olmasını asanlaşdırır. İspanaq tərkibindəki həzm olmayan liflər sayəsində bağırsağın selekli qişasını qıcıqlandıraraq onun normal fəaliyyətini təmin edir. İspanaq karbohidrat mübadiləsini tənzimləyir. Glukozanın toxumlara keçməsini asanlaşdırır və qanda şəkərin səviyyəsini normallaşdırır. İspanaq orqanizmdə K vitamininin çatışmazlığı nəticəsində yaranan sümük zəifliyi, qanaxmaya meyillik, damar kirəzlənməsi kimi bəzi xəstəliklərin müalicə və profilaktikasında olduqca faydalıdır. Həmin vitamin, sümüklərə kalsium, maqnaziyum və fosforun keçməsini asanlaşdıran osteokalsin maddəsini aktivləşdirir. K vitamini ilə zəngin olan ispanaq, uşaq, yeniyetmə və qadınların qidalanmasında əvəz edilməz rol oynayır.